Bala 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 b
Selamu aleyküm ya şehit. Ya müminin evvel müminat ve müslümin ve müslümat. Bi hak Muhammedin ve aleyküm. Cellâh-ı Mahkûm. Hâzâ şehit emin budâhâ. Ve cem şuhada ve bil fâd. Hâmâ as-salâvâh. Sallâllâhu Muhammed ve aleyküm. Aziz analar, aziz atalar, aziz gazilerimiz, aziz rayon ictimaiyyeti ve Səməni kənd tam orta məktəbinin müəllim və şagird tanıdım. Bu günlərim Emil qardaşımızın anım gününə yığışmış. 2 il bundan öncə bizim torpaqlarımız düşmən tapdağında idi. Artıq bu oğulların sayəsində torpaqlarımız azad oldu. Mən bu yerdə Şəhidimiz Müşfiq Abbasovun bir sözün yarası almaq istəyirəm. Kaskasın başından çıxardır, deyir, deyəsən bu boş qalacaq. Amma yox, Müşfiq qardaşım, ay şəhidlərimiz. O papağı siz bizim başımıza qoydunuz artıq. Azərbaycan kişilərinin başına o papağı siz qoydunuz. Sizin sayənizdə bu günlərim rahat Azərbaycan xalqı müstəqil, bütövləşmiş bir respublikadır. Və mən həmişə, hər yerdə deyirəm onu, bizim Azərbaycan kişilərinin alnından qara ləkəni, çiynindən ağır yükü götürən oğlanlardır bunlar. Biz hər birimiz vəzifəmizdən asılı olmayaraq, hər birimiz bu oğlanların unutmaq və unutdurmamaq sayəsində mücadilə aparmalıyıq. Heç vaxtı bu oğlanları unutmaq olmaz. Və bu günlərim Bütün tədbirlərdə olduğu kimi, rayon icra hökuməti başçısının müavini Fəqanı müəllim burada iştirak eləyir. Mən istərdim sözü Fəqanı müəllimə. Bir Əziz Emil sevərlər, əziz şəhid ailələr, əziz şəhid analar, əziz şəhid atalar, qazilərimiz. Bu günləri qəhrəman kəşfiyyatımız Emil qardaşımızın şəhadətə qovuşmasının 2-ci il dönümünü qeyd edirik. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Rayon icra hakimiyyətinin başçısı cənab Vasif Həsənovun, bütün rayon ictimaiyyəti adına, hər birimizə, bütün şəhid ailələrinə səbir diləyirik, başsağlığı diləyirik. Allah Taala Sizin bu gül balalarınızı, yani gel rahmet eylesin.
Hakikaten de hiçbirisi birbirine seçilmeyen, hemşe qeyd etdiyiniz kimi deyelim ki, hamısı ikiz kardeşlerdir. Allah Teala bütün şehitlerimize rahmet eylesin. Gazilerimize can sağlığı versin. Rayonumuzun ictimaiyyət nümayəndələrinin minnətdarıyıq. Bütün tədbirlərimizdə yaxından iştirak edirsiniz. Bu bizim bir həm vətəndaşlıq borcumuzdur, həm şəhidlərin qarşısında öhdəlik borcumuzdur. Sözsüz ki, belə bir deyim var, deyə torpaq su ilə yoğurarsa, palçıq olar, qan ilə yoğurarsa, vətən olur. Bax, bu şəhidlərimizin qanı ilə, qazilərimizin qanı ilə yoğrulan torpaqlarımız bu günləri, səhərləri bütöv olan Azərbaycandır. Mən bu evlatları dünyaya bəxş edən anaların qarşısında, arxaların qarşısında baş əyirəm. Allah Teala onların canını sağ eləsin ki, huzur vətənpərvər evlatlar buyurdurlar. Ali baş komandanımıza Allah Teala can sağlığı versin. Onun dəmir yumruğunu həmişə qüvvətli eləsin. Sözsüz ki, mənfur düşman heç vaxtı yatmır. El su yatar, ancaq düşmən yatmaz. Bizim xalqın da taliyinə, bəxtinə mənfur erməni kimi bir qonşu dövlət düşürdü ki, ömür boyu bunlar nə yatası deyil, nə də ki, bizə qarşı torpaq iddialarından əl çəkəsi deyil. Ona görə də bizim Ali Başkomandanımızın ətrafında həmişə sırf birləşməyimiz, onun dəmir yumruğunu həmişə birləşərək daha da qüvvətli eləmək vətəndaşlıq borcumuzdur və bu daimi də bu cür olacaq. Mən bir daha şəhid analarımızın, şəhid atalarımızın qarşısında baş əyirək onların hər birisini səbir diləyirəm. Allah övladlarımıza qəni-qəni rəhmət eləsin. Amin. Nə qədər ağır olsa da, ötən gün qeyd elədim, saçlarınıza baxdıqda bu iki il ərzində istər yaş həddi çatanlar, istər cavan analarımız, bacılarımız, hamımızın saçları o qədər ağarır ki, ancaq o ucalıq rəmzidir. Başınız həmişə uca olsun. Allah sizin övladlarınızın cənnətdəki məkanını xoş eləsin. Allah hər birisinə rəhmət eləsin. Olduğu kimi Çəmənli kəndində fəaliyyət göstərən mədəniyyət evinin işçiləridir. Rahib Məhmədov adına muzeyin işçiləridir, kollektividir. Hamısı burada iştirak edirlər. Mən onu da qeyd edeyim ki, Rahib Məhmədov adına muzeyin işçiləri, rəhbərliyi Zəngişalı kəndində şəhid olmuş, 1-ci Qarabağ müharibəsində şəhid olmuş qardaşlarımızın xatirə lövhələrin hamısının ailələri ilə birlikdə köməkləşib orada onu düzəldirlər. Bu bizim vətəndaşlıq borcumuzdur. Vətəndaşlıq borcumuzdur və onların hər birinə təşəkkürümüzü bildiririk. Vətənpərvər insanların həmişə qarşısında baş əyirik. Bu günlərim bizim başqa rayonlardan, Goranboydan bizim şəhid atamız buradadır, İlqar əmi. Allah onu da oğluna rəhmət eləsin. Cənnətləri məkan olsun. Və bu günlərim bizim Çəmənli kənd tam orta məktəbinin şagirdləri şəhidimizin anım gününə öz şeirləri ilə qonaq gəlibdir. İndi isə onları dinləyək. Qurbanov 10 dekabr 1999-cu ildə Ağdam rayonunun Çəmənli kəndində anadan olmuşdu. 15 sentyabr 2007-ci ildə Ziyəddin İskəndərov adına məktəbin 1-ci sinifinə daxil olub, 2017-ci ildə həmin məktəbi bitirib. 2018-ci ildə Naxçıvanın 50 salı hərbi hissəsinin kəşfiyyat taburunun snayper ixtisası üzrə xidmət etmişdi. 2019-cu ildə həqiqi hərbi xidməti bitirib ehtiyata buraxılmışdı. 2020-ci ilin avqust ayı 57 salı hərbi hissədə xüsusi təyinatlı qüvvələr bölməsində xidmətə başladı. 2020-ci ilin sentyabr ayının 27-si Vətən müharibəsinə könüllü olaraq ön xəttdə Suqovşana yollandı. Murov dağı Suqovşan istiqamətində gedən döyüşlərdə fəal iştirak edib, mübariz postu daxil olmaqla 22 postumuzu azad etmişdi. Düşmənin əldən çox canlı qüvvəsinə snayperlə məhv etmişdi.
10 oktyabr 2020-ci ildə saat 11:30 radələrində Suqovşandakı 951-ci yüksəkliyin azadlığı uğrunda gedən döyüşdə düşmənin tank mərmisinin açan ateşi nəticəsində qəlpə yarası alaraq şəhadətə yetirilmişdi. Deyə-deyə ölmədim. Yandım, külüm əşə çıxdı, sönmədim. Bayrağa bürünüb gəldi qarşıma. Açıb üzündən də öpə bilmədim. Düşündüm, bu mənim balam olmaz. Uca boylu balam, tabuta sığmaz. Bəlkə zarafat edir, balam məni ağlatmaz. Yaman aldı bu torpaq, balamın gül qoxusun. Çətin mənim yaramı bir təsəlli ovutsun. Bu dünyada ölü kimi gəzəcəm. Axır bir gün balam deyib öləcəm. Təsəllim üçün bircə şey var həyatda. Balamın cənnətinə qonaq gedəcəm. Balamın cənnətinə qonaq gedəcəm. Bir balam, sənin oğlun tapşırıb səni mənə yol aldı. Məhz onun sayəsində ordunu zəfər çaldı. Salam şəhid atası, sən necə də qürurlusan. Dağ boyda oğlun gedib yenə də dimdik durubsan. Salam şəhid babası, dağ gördün, dağ ötürdün. Üzün orlu biricik, arxa dayaq ötürdün. Bacısan, sənə yoxdur tay bacı. Sənə yoxdur tay bacı. Çıxan zaman tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçası əsir qalan. Torpağına canım qurban Azərbaycan. Neçə gizli sərvət yatır qucağında. Neçə ölkə od aparır ocağında. Azadlığın al rəmzi var bayrağında. Bayrağına canım qurban Azərbaycan. Bayrağına canım qurban Azərbaycan. Tarix yazan oğullar, qisas alan oğullar, öz canı, öz qanı ilə vətəni pütöy edib zəfər çalan oğullar. Ev çırağın söndürüb elə çıraq olublar. 30 ilin həsrətin 44 günə bitirib şəhid olan oğullar. Qarabağ bizimdir, bizim dolmalıydı. Burada xain düşmənin belə qırılmalıydı. Bizim Türk nəslimizdir, dünya tanımalıdır. İşğaldan azad oldu, cənnət məkan yurdumuz. Sağ ol, baş komandamız. Var ol, milli oldumuz. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Allahümmə səllə alə Muhammedin və əli Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم سبح اسم ربك الأعلى الذي خلق فسوى والذي قدر فهدى إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي مطلع الفجر سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين والحمد لله رب العالمين إلهي أنا عبد لإمام حبه فرد علينا لا والي ولديه سنا ثم حسينا سادات آل رسول هو مبعوث علينا جبل فم جسد من حسن داشر داينا وسل الله الأشرف الأنبياء والمرسلين والحمد لله رب العالمين آمين آمين يا رب العالمين آمين اللهم بلل وأوص الصواب Mə qəd qərənəh min kitab-i kəlməcid, surət-i alə, əvvəl-ələr vahirəm bəyə vəl-müsələm və qədər və sədik və cəm ibadələr salim və səniyəm səməm şəbat. İlə ruh-i ilə məqbur-i ilə məlum həzəl-i şəhid və cəm şühədə-i şühədə-i vətən
və bir həq görmədi surətil Fatəmə səlavat. Allahümme salli ala Muhammed və ali Muhammed.